Hər vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə sentyabr ayının 13-nə olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində leysan xarakterli olacağı, şimşək çaxacağı ehtimalı var. Mülayim şimal, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 16-19, gündüz 19-23 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 16-21 dərəcə isti olacaq. Qarabağ bölgəsində yağmurlu hava olacaq, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 3-7, gündüz 7-12 dərəcə isti olacaq. Qərb bölgəsində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv və güclü olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 17-22 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarına gəlincə, burada da yağmurlu hava olacaq, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 13-16, gündüz 16-21 dərəcə isti olacaq. Cənub bölgəmizdə yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı ehtimalı var. Ara bir güclənən şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-17, gündüz 17-20 dərəcə isti olacaq. Şimal bölgəsində də eyni yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 15-20 dərəcə isti olacaq. Qərbi Azərbaycanda isə qısa müddətli yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman müşahidə olunacaq, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 14-17, gündüz 18-20 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.